Salam, hörmətli izləyicilər, Gövhərdə gördüyünüz məsələnin həllinə çalışacağıq. Deməli, üç bucaq veririk, erkən böləndir, abcal veririk 60, yarı böldüm 30-30. Deyin, hündürlükdür qarşı tərəfi yarıya böldüyünə görə həm də mediandır. Deməli, bu bərabər yanlış bucaqdır, bura 60-dırsa, bura da 60-dır. Sonra keçirik. Buraya. Bura 90, bura 30, onda bura 60'dır. 30 derecelik bucak karşısındaki fark edilir. Bura beraberse 60'ın karşısı bulunan kök altta 3 defa büyüktür. O da ihtisar bulunan 7, 5. Yani 5 kök altta 3. Bunun kök altta çağırılır bu alan. Bunda bura da 5. Bura 60, bura 60 ise demeli bu gözü beraber tarafı 3 bucaktı. Yani bura da 60. Bura 10, bura 10, bura da 10. Elimizde de bunu takmalı. Telefonu yükler sağ olur. Hoşçakalın.